Açığı biz daha evvellerde Rusiyanın en azından taktiki nüvə silahına el atacağını gözlüyoruz. Çünkü Rusya arsenalında demek olar ki mövcud olan silahların böyük əksəriyyətindən artık istifadə edibdir. Yani qalan bir neçə ballistik silah növü var ve nüvə silahı var. Ve elbette ki çıxılmaz vəziyyətə qalsa Rusya bundan istifadə eləməyə çekinməyəcək deyə düşünürüm. Ama istənilən anda nüvə silahı daha çox yəni müharibəni udmaq üçün kifayət edəcək silah deyil, daha çox qorxu yaratmaq və daha çox dağıntı yaratmaq üçün olan bir silahdır. Yəni, ki, Rusiyanın istifadə edəcəyi taktik silah daha çox bir qorxu yaradacaq, ajitaj yaradacaq və daha çox strateji həmlə olacaq. Nəinki onun bir real olaraq hərb bölgəsində onun real effektini görəcəyi. Müharibəni real olaraq aparan məscanlı əsgər və onun əldə etdiyi silahlardır. Ancaq bu ne için Ukrayna'ya lazım? Mesela hiç Kırım'a gelip çatmamış böyle. Ukrayna uğurlu əməliyyat aparsa, Rusya müdafiə stratejisi çökəcək. Çünkü Rusya qərbi parçalamağı qarşısında məqsəd qoyur. Bu məqsəd nədən ibarətdir? Əgər növbəti 1-2 ay ərzində Ukrayna ciddi birlik orada reləş əldə edə bilməsə, Avropada biz separat səslərin çıxdığını görəcəyik. Artık bir çox ölkə başından beri müharibəyə qarşıdır. Almanya, Fransa kimi Avropa İttifaqının qurucu dövlətlər başda olmaqla İspaniyadır, İtaliyadır, Avstriyadır. Bunlar hələ də müharibəyə qarşıdırlar. Macaristan kimi səsləri açıq çıxmasa da və daxildə böyük təzyiq olduqdan sonra daha bir neçə ki mən 15-20-yə yaxın dövlətdə bu cür qeyri-stabilliyin yaranacağını və hətta hökumətlərin koalisiyanın dağılacağını, hökumətlərin istifaya məcbur olacağını düşünürəm.